Salam. Bildiyiniz kimi dünyada, eləcə də ölkəmizdə suda boğulma hallarına olduqca çox rast gəlinir. Bu gün mən sizə, yəni tibbi bilici olmayan sadə vətəndaşlara suda boğulan şəxsə necə yardım göstərilməsi ilə bağlı məlumat verəcəm. İlk öncə onu qeyd etmək istəyirəm ki, suda boğulmaq zərurət olub çabalayan şəxsə yaxınlaşmayın. Bu sizin həyatınız üçün risklidir. Əgər xilas edici değilsiniz və ya Suda boğulan şəxsi qurtara biləcək. Üzümə bacarıqlarınız yoxdursa, bu şəxs sizin də suda boğulmanıza səbəb olacaqdır. Suda boğulan şəxsin artıq çabalamadığını, titrədiyini gördükdə həmin şəxsə yaxınlaşıb onu sudan çıxarmağa çalışa bilərsiniz. Nəzəri də çatdırmaq istəyirəm ki, xüsusən hovuzlarda, suya baş vurma hallarında şəxs baş və boyun travması ala bilər. Bu zaman zərər çəkmiş şəxsi sudan çıxararkən baş və boynunu sabit saxlamağa diqqət edin. Əgər suda boğulmuş şəxs huşu aydındırsa və öskürürsə, siz onun öz köməsinə imkan yaradın və 100 təcəzəng gedərək təcili tibbi yardım çağırdın. Və təcili tibbi yardım gələnə qədər şəxsi tək buraxmayın. Əgər sudan çıxarılmış şəxsin hushi qapalıdırsa, bu zaman tənəffüsü nəzarətdə edin. Bunun üçün döş qəfəsinin qalxıb enməsinə diqqət edin. Əgər zərər çəkmiş şəxsin hushi qapalı, tənəffüsü yoxdur və ya fasilələrlə xırıltılı nəfəs alırsa, ilk öncə ətrafdakı şəxsləri köməyə çağırın və adlandıraraq 100 təcəzəng vurmasını istəyin. Sən 100 təcəzəng elə Əgər kömək edəcək şəxs yoxdursa və siz təksinizsə, bu zaman 103 zəng edərək, səs udaldan aktivləşdirərək telefonu kənara qoyun və mərkəzlə əlaqə yaratmadan kimi vaxt itirmədən kardiopulmonal reessusiyaya başlayın. Bunun üçün ilk öncə şaxsa 5 sünnə nəfəs tətbiq edin. Bunun üçün, üçün bir əlinizi şəxsin alnına, digər əlinizi isə çənəsinə qoyaraq başını azca arxaya əyin. İki əlinizlə burun dəliklərini qapayın və 5 sünnə nəfəs tətbiq edin. Nəfəs vermələr zamanı döş qəfəsinin qalxmasına diqqət edin və hər nəfəs vermədən sonra fasilə verərək döş qəfəsinin enməsinə imkan yaradın. Daha sonra 32 nisbətində döş qəfəsini kompressiyası və ikisünü nəfəs tətbiq edin. Bunun üçün əlinizin biləyə yaxın sərt hissəsini döş qəfəsinin tam ortasına yerləşdirin. Digər əlin həmin əlin üzərinə qoyub barmaqlarınızı kilidləyin. Çinlər birbaşa əllərin üstündə olmalı və qollar dirsəkdən bükülməməlidir. Bu pozisiya bütün gövdə ağırlığı ilə döş qəfəsinə təzyiq etməyinizi təmin edəcək. 35 qəfəs kompressiyasından sonra ikisini nəfəs tətbiq edin. Suda boğulan şəxsə yardım göstərərkən edilən yanlışlardan biri zərər çəkmiş şəxsi üz aşağı çevirərək suyu xaric etməyə çalışmaqdır. Təcili tibbi yardım əməkdaşları zərər çəkmiş təhvil alanına kimi və ya zərər çəkmiş şəxsdə həyat əlamətləri geri dönəndə kimi kardiopulmonal resüsitasiyaya davam edirik.